Learn Azerbaijani fast. I need equals. Mənə lazımdır. Welcome aboard. Hey there. This episode is brought to you by Synapse Lingo. Grab more resources at www.synapse-lingo.com. Ready to have fun and sound smart? Quick warm-up. You're thirsty, lost, and slightly dramatic, perfect for language learning. Today your magic key is I need equals. Mənə lazımdır. Say it once with me. Mənə lazımdır. Nice. By the end, you'll ask for water, help, time, money, and information like a pro, with bonus laughs. Your goal today. You'll master the core request formula and bend it to your will. Tiny structure, huge power. Formula. I need plus thing equals. Mənə thing lazımdır. Mənə Equals to me. lazımdır. Equals is necessary. Together, it is necessary to me. Examples. I need water equals. Mənə su lazımdır. I need help equals. Mənə kömək lazımdır. I need time equals. Mənə vaxt lazımdır. Money and info. Mənə pul lazımdır. Mənə məlumat lazımdır. Add urgency with. Təcili. Təcili mənə kömək lazımdır. Want versus need. I want water equals. Mən su istəyirəm. Versus I need water equals. Mənə su lazımdır. Different vibes. Negation. I don't need equals. Mənə lazım deyil. Example. Mənə kömək lazım deyil. Question to a friend. Do you need equals. Sənə lazımdır. Third person. He, she needs equals. Ona lazımdır. Mini dialogues. Let's drop you into quick scenes. You speak confidently, the world cooperates, mostly. At a cafe. You, I need water, please. Mənə su lazımdır, zəhmət olmasa. Barista. Coming right up. On the street. You, it's urgent, I need help. Təcili mənə kömək lazımdır. Local. Stay calm, I'll help. Planning. You, do you need time? Sənə vaxt lazımdır. Friend. No, I need money. Mənə pul lazımdır. Info desk. You, I want coffee, but I need information. Mən qəhvə istəyirəm, amma mənə məlumat lazımdır. Clerk. Ask away. Rhythm drill. Clap, clap, rest, and speak the phrase on the rest. Keep it snappy and smile. Clap, clap, say. Mənə su lazımdır. Clap, clap, say. Mənə çörək lazımdır. Clap, clap, say. Mənə taksi lazımdır. Clap, clap, say. Mənə nağd pul lazımdır. Clap, clap, say. Mənə xəritə lazımdır. Clap, clap, say. Mənə çətir lazımdır. Bonus speed round, urgent vibe. Təcili mənə kömək lazımdır. Culture tip. Politeness unlocks doors and occasionally discounts. In Azerbaijan, adding please sounds great. Zəhmət olmasa. Or. Xahiş edirəm. Try, please, I need a taxi equals. Zəhmət olmasa mənə taksi lazımdır. And if you don't need something, no bag, thanks equals. Mənə paket lazım deyil. Picture yourself on Baku's boulevard. I need a map equals. Mənə xəritə lazımdır. And off you go. Quick quiz. Your turn, answer out loud. I'll reveal the answer after a pause. Q1. How do you say, I need, in Azerbaijani? A. Mənə lazımdır. Q2. Translate. I need help. A.
Mənə kömək lazımdır. Q3, make it urgent. I urgently need information. A. Təcili mənə məlumat lazımdır. Q4, the opposite. I don't need money. A. Mənə pul lazım deyil. Q5, ask a friend. Do you need time? A. Sənə vaxt lazımdır. Final challenge. Okay, hero, free speak. I'll set the scene, you deliver the line. At the pharmacy. Say, I need water. Model. Mənə su lazımdır. Lost in rain. Say, I need an umbrella. Model. Mənə çətir lazımdır. Paying a driver. Say, I need cash. Model. Mənə nağd pul lazımdır. Tech store. Say, I need an adapter, please. Model. Zəhmət olmasa mənə adapter lazımdır. Thanks and next steps. You crushed it, high five. Keep the momentum going. Thanks for learning with Synapse Lingo. Practice your new superpower daily. Mənə lazımdır. For needs. Mən istəyirəm. For wants and. Mənə lazım deyil. To say you don't need it. For more lessons, transcripts, and drills, visit www.synapse-lingo.com. See you next time.